milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgi ilə hədəf konseptini yaratdıq. Hədəf İstehyam Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfimiz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyində dəstəklə dərs saatı verilişi efirdədir. Riyaziyyatdan bugünkü mövzumuz həmdəs silsilələr və məsələlərdir. Hədləri sıfırdan fərqli olan hər bir həddi, ikincidən başlayaraq özündən əvvəlkindən müəyyən sabit dəfə fərqlənən ardıcıllığa həmdəs silsilə deyilir. Artıq ədədi silsilədə qədər sözü burada dəfə ilə əvəz olunur və bütün düsturlar bu formada çıxarılır. İkinci həddi B1Q-dür, üçüncü hədd B2Q-dür, B2-nin əvəzinə B1Q yazsaq, B1Q kvadrat və analoji şəkildə N həddi üçün B1 vur Q üstü N çıx 1 düsturu alınır. Həmdəs silsilədə BN bərabərdir BK vur, Q üstü N çıx K yazıla bilər. Yəni, Q-nün qüvvətindəki ədədlə buradakı indeksin cəmi soruşulan həddə bərabər olur. Buradan Q üstü N çıx K-nı BN böl BK-ya bərabər alarıq. Həmdəs silsilədə Q 1-dən böyük, birinci hədd müsbətdirsə artandır, birinci hədd mənfidirsə azalandır. Əgər silsilə vurğu 0-1 arasında B1 0-dan böyükdirsə azalandır, silsilə vurğu 0-1 arasında B1 0-dan kiçikdirsə artandır. Həmdəs silsilədə Q 1-ə bərabər olduqda sabit ardıcıllıq alınır. Q 0-dan kiçik olduqda isə işarəsini dəyişən ardıcıllıq adlanır. B1-i 2 verib, Q-nü 3 verib, B5-i tapmağımı istəyir. B5-i tapmaq üçün mən B1 vur, Q üstü 4 yazmalıyım. B1 burada 2-dir, Q'da 3 üstü 4-dür. 81 vur 2, 162-dir. B4-ü tapmaq üçün, məsələn, mən B5 bölünsün, Q yaza bilərim. B5-i 162 bilirəm, Q isə 3-dür, 162 bölü 3, 54-ə bərabərdir. B-M üstəgəl 2-ni tapmaq üçün mən B1 vur Q üstündə, M üstəgəl 1 yazmalıyım. Yəni, buradan 2 vurulsun 3 üstündə, M üstəgəl 1 alınır. Birinci həddi mənfi 4, silsilə vurğu 2 olan həndəs silsilənin 5-ci həddini tapın. B5 bərabərdir, B1 vur, Q üstü 4-dür. B1 mənfi 4, Q isə 2-dir. Mənfi 4 vurulsun 16, deməli 5-ci həddi mənfi 64 tapır. N çıx K, P çıx M-ə bərabər olduqda, Q üstü N çıx K, Q üstü P çıx M-ə bərabərdir. Buradan BN böl BK, BP böl BM-ə bərabər alırıq. Çarpaz vursaq əgər hasillər bərabərdir. Yəni, həmdəs silsilədə nömrələr cəmi bərabər olan uyğun hədlərin hasilləri bərabər olur. B8 və B13-ün nömrələr cəmi 21-dir. Deməli, B5 ilə B16-nın hasili B8 vur B13-dür. 11 ilə 8-in cəmi 19 eləyir. Deməli, B6 ilə B13-ün hasili bərabərdir. B11 vur B8 olacaqdır. Həmdəs silsilədə ortadakı hədd uyğun kənar hədlərin hasilinə bərabərdir. Ortadakı həddin kvadrat. Yəni, ortadakı hədd kənar hədlərin həmdəsi ortasıdır. Məsələn, burada B8 və B14 ortasında yerləşən həddi B11-dir. Ona görə B11-in kvadratı olacaq. B7-nin kvadratı B5 vurulsun. 7-ci hədd 5-ci ilə 9-un ortasında yerləşir. Ona görə B5 vurulsun, B9, B7 kvadrat olacaq. Həmdəs silsilədə təşkil edən 4 hədd verilmişdir. Ardıcıl hədlərdir. A üstəgəl D-ni 10 verib, A D-ni 7 verib, B kub üstəgəl C kubu tapmağımı istəyir. Əgər buradakı 4 hədd ardıcıl hədlərdirsə, o halda ortadakı həddin kvadratı B kvadrat AC-dir. C kvadrat BD-dir.
Ve burada A ile D'nin hasili B ile C'nin hasiline beraberdir. Bu üç tane düsturu soruşulan ifadede nəzər alıq. Yazırıq. B kub üstü gəl C kubu beraberdir. B kvadrat vur B üstü gəl C kvadrat vur C. B kvadratın əvəzinə AC yazırıq. C kvadratın əvəzinə də BD yazırıq. Burada B vur C həddi ortaq vuruq mötəzə xaricinə çıxarırıq. BC hasili ikinci və üçüncünün hasili birinci və dördüncünün hasilinə bərabərdir. Yəni bu da A vur D'dir. A üstə gəl D yazsaq əgər 7 vurun. Yekun cavab 70 alınacaqdır. Həndəs isə də B9 və B7 həddinin fərqi 54-dür. B6, B4-ün fərqi 2-dir. Burada B9-u B7 vur Q kvadrat yazsaq, B7-ni ortaq vurub çıxarda biləri 54. İkinci bərabərlikdə B6-ını B4 vur Q kvadrat yazsaq, B4-ü ortaq çıxarda bilərik 2-dir. Tərəf-tərəfə bölsək əgər bunları, burada B7 böl B4 bərabərdir 27 alınır. B7 böl B4-ün 27 olması o deməkdir ki, Q-nün kubu 27-dir. Deməli, silsilə vuruğu 3-ə bərabərdir. Silsilə vuruğunu birinci bərabərlikdə yerinə yazsaq, 7-ci həddi taparıq. Necə yazırıq? B7 vurulsun, 3-cü həddi 3 kvadrat çıx 1, 54-dür. Deməli, 7-ci həddimiz 54 böl 8 alınır. 2-yə ixtisar aparsaq, 4-də 27-yi alınacaqdır. Həndəsizlə təşkil edən 3 natural ədədin ikincisi birincisindən 4 vahid böyükdür. İlk 3 həddi natural olan belə silsilələri tapmalıyıq biz. Deməli, biz burada 3 həddi natural götürsək, B1, B2, B3 naturaldır. Birincisinə N yazsaq, ikincisi N üstə gəl 4 alınacaq, üçüncüsü isə B3-dür. Burada hər 3 həddi natural olması üçün ortadakı həddin kvadratını kənar hədlərin hasilinə bərabər edək. Həm də silsilənin xassəsinə görə. Buradan B3-ü tapaq. N kvadrat üstə gəl 8-in, üstə gəl 16 böl N. Nəticənin natural olmasını istəyiriksə, deməli B3 bərabərdir N üstə gəl 8 üstə gəl 16 böl N alınır. Hədlərin natural olması üçün N 16-nın bölənləri olmalıdır. 16-nın da 5 bölünü var. Deməli, ilk həddi 1, 2, 4, 8, 16 olsa, növbəti 2 həddi də natural ədədlər olacaq. 2 və 162 arasında yerləşən 3 ədəd birlikdə artan həndəs silsilə əmələ gətirir. Bu 3 həddin cəmini tap. Əgər 2 ilə 162-nin arasında yazırıqsa, deməli, artıq B1 var, növbəti B2-dir, B3-dür və B4-dür. Bu halda B1 olacaq 2, B5 olacaq 162. Deməli, mən 162 bərabərdir. B1 vur, Q üstü 4 yaza bilərim. Buradan Q üstü 4-ü 81 alırıq. Yəni, Q 3-ə bərabərdir. Q 3-ə bərabərdirsə, ikinci həddimiz 6-dır. Üçüncü həddimiz 6 vur 3, 18-dir. Dördüncü həddimiz 18 vur 3, 54-dür. Toplasaq əgər bunları 78 alınacaq. Həndəs silsilənin ilk N həddinin cəmi B1, Q üstü N çıx 1 böl, Q çıx 1 düsturu ilə hesablanır. Bu düsturun çıxarılışı niyə belədir? Biz SN-i yazsaq əgər B1 üstə gəl, B2 üstə gəl və s. BN. Əgər bunu Q-yə vursaq, Q vur SN, Q vur B1, Q vur B2, və s. Q vur BN olacaq. Bu ardıcıllıq 2 həddi tərəf-tərəfə çıxsaq. Buradan nə alarıq? Q vurulsun SN-dir. Burada SN-i ortaq vuruq kimi çıxardıram. Tərəf-tərəfə çıxdıqda B1 küb ikinci həddir, islah gedir. B2 küb üçüncü hədd islah gedir. Və s. Buradan BN vur Q ilə B1 qalır. Buradan SN bərabər olur. BN-i də B1 vur Q üstü N yaz, çıx 1 yazsaq əgər, çıx B1 böl, Q çıx 1. SN bərabər olacaq, B1 vur Q üstü N çıx 1 böl, Q çıx 1.
Əgər B1 vur 2 üstü eni BN plus 1 yazsaq, SN bərabər olacaq BN üstü gəl 1 çıx B1 böl 2 çıx 1. Həm də sizlədə B11-i 52 üstü gəl B1 verib, 2-nü 3 verib, 10 həddin cəmini istəyir. SN bərabərdir. B1 vur 2 üstündə 10 çıx 1 böl 2 çıx 1 yazsaq. Mötərzəni açsaq əgər B1 2 üstü 10 çıx B1 böl 2 çıx 1 alarıq. Deməli, S10 bərabər olacaqdır. B11 çıx B1 böl 2 çıx 1-ə. B11-i 52 üstə gəl B1 verib. Çıx B1 böl. 2-nü də 3 verdiyindən 52 böl 2, 10 həddin cəmini 26 aldıq. Həndəsi isə də B6-nı 2 verib, B5-i 4-cü dərəcədən 2 veribdir. S8 böl S4 nisbətini tapmağımızı istəyir. S8-in düsturunu yazarıq. S4-ün də düsturunu yazıb. Tərəf-tərəfə bölərik. S8, B1 vur 2 üstü 8 çıx 1 böl, 2 çıx 1-dir. S4, B1 vur 2 üstü 4 çıx 1 böl, 2 çıx 1-dir. Burada B1-lər ixtisar olunacaq. 2 çıx 1-lər də ixtisar olunur. 2 üstü 8 çıx 1-i, 2 üstü 4 çıx 1, 2 üstü 4 üstə gəl 1 yazıram. Bu da 2 üstü 4 çıx 1. İxtisar getdi. Deməli, qaldı 2 üstü 4 üstə gəl 1. Biz 2-nü tapmaq üçün də B6 və B5-dən istifadə etməliyik. 2 bərabərdir. B6 böl B5 yazıq. B6-nı bizdə 2 vermişdi. 2 bölünsün 4-cü dərəcədən 2. Bu da bizə verəcək 4-cü dərəcədən 8. Nəzərə alsaq əgər burada 8 üstə gəl 1, cavab 9 alınacaqdır. Modul 2 kiçikdir 1 olduqda sonsuz həndəsi silsilənin cəmi B1 böl 1 çıx 2 şəkildə hesablanır. Çünki modulda 2 1-dən kiçik olduqda, N sonsuzluğa yaxınlaşdıqda, Q üstünün limiti 0-a gedir. Həndəsi silsilədə Q üstünün 0 yazsaq, B1 böl 1 çıx Q alarıq. Burada 8 üstə gəl, 4 üstə gəl, 2 və s. sonsuz cəmi istəyir bizdən. Biz burada B1-i 1 çıx 2-yə bölməliyik. 2-nü tapmaq üçün də 2-ci hədd 1-ciyə bölürük. 8 bölünsün 2-də 1, cavab 16 alınır. Məsələn, 9, 6, 3 və s. sonsuz silsilənin cəmidir. 1-ci həddi 9-dur. Silsilə vuruğu isə 6 böl 9, yəni 3-də 2-dir. 9 bölünsün 3-də 1. Cavab 27 alınır. Burada işarəsini dəyişən həndəs silsilədir. Birinci həddi 27-dir. Silsilə vuruğu isə mənfi 18 bölünsün 27-dir. Burada 3-də 2 edəcək. 3-də 5 alınır. 81 böl 5-ə bərabərdir. Verilmiş cəm 81 böl 5 edəcək. Sonsuz həndəs silsilənin cəmi 2-dir. Birinci həddi silsilə vuruğundan 10 dəfə böyükdür. Silsilə vuruğunu tap. Sonsuz silsilənin cəmində B1 böl 1 çıx 2 yazıb, cəmi 2-dir deyə birinci həddin əvəzinə B1-ə 12 yazsam, 12 bərabərdir 2 vur, 1 çıx 2 alarım. Buradan 12 bərabərdir 2 çıx 2 Q-dür. Deməli, 12 Q 2-yə bərabərdir. Q-də 6-da 1-ə bərabər aldıq. Verilmiş sonsuz silsilənin cəmini hesablamalıyıq. Əslində, kəsirlər mövzusuna aid bir sualdır, amma bunu biz həndəs silsilə vasitəsilə hesablaya bilərik. Necə hesablanır? 6, ikinci 6-nı yazarıq, 6 bölünsün 2. Növbəti 6-nı 6 böl 2 böl 2-dir. 2 dənə 2-yə bölüb deyə 6 böl 2-nin kvadratı yazarım. Sonrakı 6 3 dənə 2-yə bölünür deyə 3 dənə 2-dir və s. Bu, sonsuz cəmdir. Buradan alırıq ki, biz silsilənin birinci həddi 6-dır. B1 böl, silsilə vuruğu da 2-də 1-dir. 6 böl 2-də 1, sonsuz silsilənin cəmi 12 alındı. Bu sualı ikinci üsulla kəsirlərlə ifadə etmək istəsək əgər. Biz burada ümumi ifadəyə S demiş isə, kəsri sürətindəki ifadə də sonsuz cəmdə 6-ya bərabərdir. Buna da bir S deyə bilərik. Yəni, ümumiyyə S desək, kəsrin sürətindəkinə də S yaza bilərik.
Buradan S bərabər olur 6 üstə gəl S böl 2-yə. Deməli 2S bərabərdir 12 üstə gəl S-dir. Buradan S-i 12 tapdıq. Ədədi silsilə təşkil edən 10 tək ədədin tək yerdə duran hədlərin cəmi 35, cüt yerdə duran hədlərin cəmi 50-dir. Silsilənin birinci həddini tapın. Artıq ədədi silsiliyə aiddir deyə mən A-larla yazıram. A2, A4, A6, A8 və A10. Bu cəmi 50 verib. A1, A3, A5, A7, A9-u isə 35 verib. Əslində burada müxtəlif üsullar istifadə edə bilərik. Məsələn, A2 ilə A10, A6-ın 2 mislidir. A4 ilə A8, A6-ın 2 mislidir. Yaza bilərik. Tərəf-tərəfə çıxsam ama A2 çıx A1, 5 dənə D alırım. Burada 5 dənə D 15-ə bərabərdir deyə D-ni 3 tapdıq. D-ni 3 tapandan sonra, məsələn, mən burada dediyim kimi 5 dənə A6 50-dir deyə A6-ını 10 tapmış oldum. A6 10-a bərabərdirsə, mən burada A1 üstə gəl 5 dənə D yazsam 10. Deməli, A1 bərabər olacaq 10 çıxırsın 5 dənə 3. Yəni, doğru cavab A1 bərabərdir, mənfi 5 oldu. Ardıcılığın ilk en həddin cəmi 4 üstəyən çıx 1-dir. Bu ardıcılığın 192-yə bərabər olan həddin nömrəsini tap. Biz burada SN-ə 4 üstəyən çıx 1 yazaq. Hər hansı n-ci həddi də 192 yazaq. Məlumdur ki, mən SN çıx 1-i 4 üstü N çıx 1, çıx 1 şəkildə yaza bilərim. Əgər SN-dən SN çıx 1-i çıxsam, AN-i tapmış olacam. Bunlar tərəf-tərəfə çıxdıqda 4 üstü N ilə 4 üstü N çıx 1 qalır. AN-i də 192 olmasını istəmişdir. Burada 4 üstü N çıx 1-i ortaq götürsək, 4 çıx 1, 192 alınır. Deməli, 4 üstü N çıx 1, 64-dür. Yəni 4-ün kubudur. N çıx 1-ə 3 bərabər desək, ardıcılıqda 4-cü həddi 192 alarıq. Ədədi silsilənin 16-cı həddi 0-dır. 34 həddinin cəmi isə hər hansı həddə bərabərdir. Həmin həddinin nömrəsini tapmalıyıq. A16-nı A1 üstə gəl 15-dir bərabərdir 0 yazsaq. Buradan A1-i mənfi 15-dir alırıq. S34 üçün düsturu yazsaq əgər, 2A1 üstə gəl, 33 D böl 2 vur 34. Həmin 34 həddin cəmi hansısa N-ci həddə bərabərdir. AN-ə bərabər yazıb N-i axtar. 2 ilə 34 ixtisar getdi 17. 2 vur, A1-in əvəzinə mənfi 15 D yazıram, üstə gəl 33 D. Vurulsun 17-yə. AN-in əvəzinə A1 üstə gəl, D vurulsun, N çıx, 1 yazır. Burada da A1-in əvəzinə mənfi 15 D yazsam, mənfi 15 D yazsam. Buradan alınacaq 51 D bərabərdir. Mənfi 15 D, üstə gəl, N D çıx, D. N D bərabər olacaqdır 67 D-yə. Deməli, N bərabər oldu 67. 67-ci həddə bərabər imiş. S6-da 1, 6 kvadratda 2 və s. cəmlər verilmişdir. Bu cəmi tapmağımızı istəyir. Həndəsi silsilədəki N həddin cəm düsturunun ispatında istifadə elədiyimiz üsul istifadə edirik. Hər tərəfi 6-ya vururuq. 6S bərabərdir. 1 üstə gəl, 2 böl 6, 3 böl 6 kvadrat, 4 böl 6 kubu və s. sonsuz cəm davam edir. Sonra S-i təzədən yazırıq. 6-da 1. 6 kvadratda 2, 6 kubda 3 və s. Bu ardıcıllıqları tərəf-tərəfə çıxırıq. 5S bərabərdir. 1-i yazıram. 6-da 2-dən 6-da 1 çıxsam, 6-da 1. 6 kvadratda 3-dən 6 kvadratda 2-ni çıxsam, 6 kvadratda 1. 6 kubda 1 və s. belə bir cəm alınır. Bərabərliyin sağ tərəfinə baxdıqda sonsuz azalan həndəsi silsilə olduğu görünür. Deməli, 5 dənə S bərabərdir. B1 böl 1 çıx 2-dür. Bu da bərabər olacaq. Deməli, 6-da 5 məxrəzdə, 1 burada 5-də 6.
Yəni 5 S bərabər oldu 5-də 6-ya. Bizdən S-i tapmağımız istəmişdi. S oldu 25-də 6. Bununla da bugünkü dərsimiz sona çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyin dəstəyi ilə hazırlanır. Sağ olun. Əziz abituriyentlər, hədəfiniz universitetə qəbul olmaqdırsa, o zaman sizi hədəfə aparan ən inamlı yoldan keçin. Çünki sizin hədəfiniz bizim hədəfimizdir. Milli təhsil brendi olan hədəf kursları öz peşəkar komandası, dərs vəsaitləri və 14 illik təcrübəsi ilə sizin xidmətinizdədir. 9-11-ci siniflər üzrə Azərbaycan və Rus bölmələrinə abituriyent qəbulu davam edir. Bakıda, Xırdalanda, Sumqayıtda, Mehdiabadda yerləşən 9 filialımızla xidmətinizdəyik. Biz sadəcə işimizlə öyünürük. Telefon 077 555 0121.